Tamam. Can iyi, can. Halal. Bilirsen. Halal olsun valla. Vüqar İmaməli aşığıydı. Vüqar Əhl-i Beyt aşığıydı. Vüqar bilseydi ki, Tasua günü o şərafətdə öləcək, cismani öləcək. Vüqar bilseydi ki, o cür mənəviyyat əhli tərəfindən dəfn olunacaq. Vüqar bilseydi ki, zaman keçdikcə daha da çox mərifət əhli tərəfindən bu qədər seviləcək, anılacaq. Vüqar bilseydi ki, aşuraya qadağa qoyulan günü o aşuranı bir daha yaşadacaq. O sevindiyindən, bəlkə 10 il bundan qabaq da bilseydi ürəyi partlayıb ölərdi, 15 il bundan qabaq da bilseydi ürəyi. Çünki o uğurlar naminə yaşayırdı. O sevda üçün, o eşq üçün yaşayırdı. Əlbəttə ki, Samirə fanidir. Amma surət olaraq, Samirəni sevmək, bilirsən nətər, hər birimizin içində bir Allah var. Şah damarımızdan deyir, bizə yaxındırsa, demək ki, hər bir insanın içində Allah var. Yo. Bəli, bəli. Surət olaraq, insanı sevirsən, bu demək deyil, o Samirəni sevirdi. O gedib Gülnazı da sevə bilərdi, Gülyanağı da sevə bilərdi. Əslavı, yəni, adlar iki bacının adı gəldi, yəni onları nəzərdə tuturam, uyğunluq olduğuna görə. Yəni, gedib Alma yanağı da sevə bilərdi. Fərqi yoxdur. Bu yar, mən yar deyəndə bir başqa söz deyirəm. Siz bədbaxlar, nə biləsiniz yar nə? Bunlar yar bilirsən kimi bilir, əri bilir, sevgilini bilir, bunu aparıb gəzdirən, bunu aparıb loxanda qutabı dizdirəni bilir. Bunlar yar deyəndə buna pul xərc deyəni bilir, bunlara sumka alanı bilir, oğlan demişkən yubka alanı bilir. Ay, yar o yarda öylə. Mənim dediyim yar başqa yardır. Sizə də o çatmaz. Ay, sağ ol. Heç başda sındırmıyor. Bir də buna. Yəni, evlad bəli, sözümün üstündəyən fanidə dünya malıdır. Gedin bunu ruhanilərdən də soruşun. Gedin kimdən istəyirsiniz soruşun. Evlad fanidir. Dünya malıdır, təsdiq eləyirəm. Valideynlərimiz bizdən qabaq dünyasını dəyişir və biz bu dünyada onlarsız qalırıq. Və bizə kim lazımdır? Yanımızda bizi başa düşən, sözümüzü başa düşən yar lazımdır. Yar yoxsa qaldığında çapalıya. Səhv demişəm, Nail. Düz. Mən razıyam sizin dediyiniz. Bütün söz... Nə təhrif eləyirlər? Ay, bunun biri yazır kül başına. Kül sənin başına. Kül sənin əkənin başına. Yəni, demək istəyirdim ki, yəni fikirlərimizi bilmək istəyərdik də sizin. Demək, ürəyimizi məsələn dərdləşə bilərik bu. Məkanı cənnət olsun. Vüqarın bir sözü var idi. Deyirdi ki, Samirə, onların səviyyəsinə düşmə. Bu insanlar dünən də var idi, bugün də var, sabah da olacaqlar. Mən bunu bir neçə dəfə demişəm, indi də deyirəm. Vüqarı həqiqətən sevən bir insan onun dəyər verdiyi bir meyarlara valla hörmətsizlik eləyə bilməz. Mən demirəm, gəlin məni bəyənir. Heç bəyənmə, zəhlən getsin məndən. Əgər sən Vüqarı sevirsənsə, sus. Çünki Vüqarı tanıyan adam sevər. Tanımayanlar indi sevirlər rəhmətə gedəndən sonra. Bilirsən, sözün bir təhər çıxmaz. Yəni, yaxından tanıyan adam bilir ki, mən həqiqətləri danışıram. Və bunu uzaqdan tanıyan adam eləyə bilməz. Tanımadığı bir insana qarşı eləyə bilməz. Bunu tanıyan adamlar eləyir. Niyə? Ya mənə dəli desinlər, deyirlər də. Ya başlayıblar indi başqa mövzularda adımı hallandırmağa. Mən bu çirkinliyə gedmək istəmirəm. Bəziləri deyir. Mən xanımam. Ay, sağ ol. Mən Azərbaycan qadınıyam. Mən anayam. Bəli. Mən o qadınam ki, illərlə Vüqar mənim qiriyyətimi çəkib. Bəli. Bunlar bu sözü mənə deməyinə, bunlar bilsən kimlərdir. Vüqara da o sözü deyən adamlardır. Vüqara da o şəri atan adamlardır ki, hansı ki Vüqarı bu kimi söhbətlər bir qırağa çəkilməyə, təkliyə çəkilməyə, nə bilim, tək qalıb, mənə niyə bunu deyirlər, mənə bunu niyə yaraşdırırlar, bunları yamaq vuran insan, eyni adamlardır. Düzdür. Amma mən Vüqar deyiləm. Mənim adım Samirədir. Siz o kartlarla məni vura bilməzsiniz. Bəli. Ünvanınıza qədər gələrəm, bütün başı ləçəklilərimizin ləçəyinə açaram, qoyaram ayağımın altına. Çünki... Başqasının qadınına hörmət eləmir, evindəkinə hay-hay eləmir. Ay, sağ ol. Mən sizin üçün obu deyiləm. Mən sizin evvüzdəki deyiləm, qapıvuzdakı deyiləm, zaqsfuzdakı deyiləm. Ay. Mən sizin bacınız deyiləm. Ay, sağ ol. Məni tanımaya, bilməyə, mənim şəhənim o sözü yaraşdıran bir qeyrətdir, şərəfsizdir, bir namusdur. Vüqarın bir sözü var idi, Nail. Bəli, bəli. Onu da oxuyurdum YouTube-da, hirislənirdim.
Gəlib deyirdim ki, Vüqar belə yazırlar, helə yazırlar, belə filan. Deyirdi ki, dalaşma heç kiminə. Yaxud da məndən soruşurdular, Vüqar namaz qılır. Ama Vüqar belədir. Deyirdim ki, Vüqar namazında, ibadətində heç mənə vaxt ayırmağa vaxtı yoxdur. Yox bir narkotik nədir ki, falandır filandır. Bunu danışan ağzı yansın. Belə deyərdim örpəyin başına, amma nə baş o baş döyün, nə gedən o gedən döyün. Yəni, o yerdə görmürəm ki, onlara qarğış edeyim. Allah onsuz da görür. Onları rəzil rüsva.